İsmayıllı rayonunda evdə partlayış baş verib. Xəbər veririk ki, hadisə Quşəncə kəndində qeydə alınıb. Kənd sakini 49-cu il təvəllüdlü Osmanlı Əli Əhliman oğluna məxsus həyət evində güclü partlayış baş verib. Partlayışdan ev yararsız hala düşüb. Ev sahibi Əli Osmanlı, həyat yoldaşı 57-ci il təvəllüdlü Osmanlı Rəhimə sahib qızı və 95-ci il təvəllüdlü Osmanlı Tahir Əli oğlu ağır yanıq xəsarətləri ilə İsmayıllı rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Ər və arvadın vəziyyəti ağır olduğuna görə onlar müalicə üçün təcili olaraq Bakı şəhərindəki xəstəxanalardan birinə yola salınıb. Faktla bağlı araşdırma aparılır.